Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Türkiyə və ABŞ arasında F-35 layihəsi ilə bağlı yeni proses başlayır. Bu barədə Müdafiə Sənayesi Naziri İsmail Dəmir açıqlama verib. O bildirib ki, ABŞ-ın Türkiyəni layihədən tək tərəfli çıxarılması qanunsuz idi və Vaşinqton bunu başa düşüb. Nazirin sözlərinə görə, ABŞ tərəfi məsələ ilə bağlı Türkiyəyə məktub ünvanlayıb. Məktubda qeyd edilib ki, F-35 layihəsinin razılaşmasına görə hansısa ölkənin proqramdan çıxarılması ya bütün üzvlərin səsi ilə, ya da ölkənin öz istəyi əsasında olur.